Salam, əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün mən sizə 10 gün ərzində səmənini necə yaşıllaşdırması haqqında video çəkib paylaşacağam. Bunun üçün əvvəlcədən biz 2 stəkan buğda götürürük, təmizləyirik və üzərinə çıxana kimi su əlavə edirik. İsladılmış buğdanı biz 2-3 gün ərzində şkafda qaranlıq bir yerdə saxlayırıq və buğdalar düzərdikdən sonra mən onu bükmə prosesini sizə göstərəcəm. Beləliklə, biz buğdaları suda 2-3 gün saxladıqdan sonra görürsünüzmü, bir qədər şişib, bəziləri isə hətta bir qədər ağ düzərib. Onları butulkaya bükəcəyik. Butulka istədiyiniz formada götürə bilərsiniz. Mən bir qədər iri butulkadan istifadə edirəm ki, daha qəşəng görsənir onda. Aptekdən bint alırıq. Binti suda isladırıq əvvəlcədən. Sonra suyunu sıxırıq. İsladdığımız binti, baxın, stolda belə bir şəkildə açırıq. Sonra onu 2 qatlayırıq. Qatlanmış binti butulkanın ən aşağı hissəsindən bir sırada fırladırıq. Baxın, sonunda barmağımızı tutub saxlayırıq və davamlı şəkildə buğda tökdükcə burmağa başlayırıq. İkiyə qatlayırıq və bükürük. Bu əlimizlə möhkəm tuturuq ki, bükdüyümüz bint açılmasın. Baxın, birinci sıra tam dolduqdan sonra bir qədər yuxarı fırladırıq ki, ikinci sıraya qalxa bilək. Görürsünüz. Yuxarı qalxdıqca az-az tökürük ki, buğdalar yerə dağılmasın və çətinlik çəkməyək. Vurduqca, bax, alt təbəqədəki binti bir qədər özümüzə tərəf dartırıq. Yuxarı hissəyə qalxdıqca bir qədər çətinləşir, ona görə ovucumuzun içində binti saxlayırıq və buğdanı əlavə edirik, az, yəni bir qaşıq, yəni əvvəlki kimi 1-2 qaşıq tökmürük. Yenidən dediyim kimi alt təbəqəni bir qədər özümüzə tərəf dartırıq və vurmağa başlayırıq. Artıq sonuncu qaşığı əlavə edirik, bükürük və bintdən bir qədər kəsəcəm. Görürsünüz, baxın, axınıcı elədikdən sonra bunu vururuq ki, açılmasın.
və pintimizi baxın bu uzunluqda kəsdik və vurub butulkanın içinə salacaq ki butulkanın içinə həmişə su dolduracaq və bint oradan suyu çəkəcək və bütün buldalar hər dəfə islanacaq. Artıq bükdüyümüz səməni hazırdır. Biz içərisinə su tökəcəyik. Dediyim kimi, cunadan, bintdən su süzüləcək, bütün buğdalar islanacaq və beləliklə buğdalarımız hər dəfə islandıqca düzəlir. Əziz izləyicilər, artıq 10-cu gündür. Görürsünüzmü, səmənlilər necə yaşıllaşıb? Məndə bir qədər buğda artıq qaldığı üçün boş qapda da qoydum. Baxın, görün necə gözəl görsənir. Siz də qoyun. Novruz bayramınız mübarək olsun. Süfrəniz ruzulu bərəkətli olsun. Kanalıma abunə olmağı unutmayın.